Bakıda sifarişə çıxan taksi palçıqda bataraq hərəkətsiz qalıb. Hadisə paytaxtın Masazır qəsəbəsində qeydə alınıb. Sürücü ünvana çatanda sifariş verən şəxs gəlməyib. Bundan başqa geri qayıtmaq istəyən sürücü gecə 12-dən 3-ə kimi bataqlıqda qalıb. Əraziyə çağırdığı evakuator da maşını əraziden çıxara bilməyib. Üstəlik evakuatorun özü də palçığa bataraq çıxa bilməyib. Qaynar xəttimizə müraciət edən sürücü iddia edir ki, onu sifariş verən şəxs zəng edərək kartından çıxan pulun balansına qaytarılmasını tələb edib. 5 qəpik çörə pulundan çıxmışıq. İkinci növbədən maşın batıbdır. Müştəri kartından sifariş verib gəlmişəm götürməyə. Deyir ki, sifarişi ləğv elə. Deyirəm, batıb qalmışam mən burada. Deyir, mən neyləyim batıb qalmışam ki, o maşın nə gündədir. Mən ləğv eləsəm pul çıxacaq, sən özün ləğv elə ki, qoy məndən pul çıxmasın. 30 manat pul işləmişdim, Allah hamd olsun. O da evakuatorun haqqı.